davam edir 37, öz də çox ağır formada. Dünənləyim şəxsən tanıdığım Hacı Sərdar Həsənli vətənə xəyanətdə ittiham olunub həbs edildi. Halbuki Hacı Sərdar Həsənli vətənini, xalqını, dövlətini sevən şəxslərdən biri idi. O adamın vətənə xəyanət etməsinə heç zaman inana bilmərəm. Çünki onunla bir masa ətrafında oturub, söhbət edib, onun necə təqvalı, onun necə imanlı, onun necə vətənini sevdiyini şəxsən özüm şahid olmuşam. O cəhətdən dövlət təhlükəsizlik xidməti, Hacı Sərdar Həsənli kimi xalqını, dövlətini sevən bir insanı həbs edənə qədər gedib, hər gün, hər dəqiqə öz dövlətinə, öz xalqına xəyanət edən məmurları həbs etsəydi, olmazdı mı? Təbii ki, olmazdı. Çünki Əli Nağıyev kimi, İlham Əliyev kimi insanlara hər dəqiqə, hər saniyə öz xalqına, öz vətəninə xəyanət edən məmurlar lazımdır. İlham Əliyev və Əli Nağıyev və onun ətrafında olan insanlara heç zaman vətənini sevən insan gərəkməz. Və bu günləri utanmadan Real TV-si, Xəzər Xəbəri, AS TV-si, İctimai Televiziyası, İspeysi və ya adını unutduğum, çəkmədiyim xəbər saytları, televiziyalar həbs olunmuş bu insana iftira atmaqda davam edirlər. Əgər mənə inanırsınızsa, məni dinləyirsinizsə, əmin ola bilərsiniz ki, Hacı Sərdar Həsənlinin zərrə qədər də vətəninə xəyanəti olmayıb. Şəxsən İlham Əliyev o şəxsdən qorxduğu üçün onu ikinci dəfədir ki, həbsə atdırır. Birində masalda namaz qıldığı zaman şəhərlənərək həbsə atılmışdı. Azadlığa çıxdıqdan sonra Hacı Sərdar Həsənli susmadı. Haqqı dedi. İlham Əliyev hakimiyyətinə qarşı dirəniş göstərdi. Günahsız yerə həbs olunan siyasi məhbusların haqqını tələb etdi. Və bu da bunun cəzası. Utanmadan, qızarmadan dövlət təhlükəsizlik xidməti o insanı vətənə xəyanətdən susayıb həbs etdi. Sadəcə olaraq deyirəm ki, ar olsun. Utanın, yerə girin.